humanitar əsaslarla hərbi əməliyyatların gedişində müvəqqəti ateşkəsin elan olunması və müvəqqəti ateşkəs adımlarının həyata keçirilməsi hərbi əməliyyatların gedişində və Cenevrə konvensiyalarından da irəli gələn və həyata keçirilən tədbirlərdir. Amma görünən odur ki, Ermənistan tərəfi bugün də bundan da sui-istifadə etməkdə davam edir. Yenə də Azərbaycanın mülki insanlarına qarşı hücumlar həyata keçirilir və bu yerlərdə olan xarici jurnalistlər tərəfindən də bu kimi faktlar qeydə alınmışdır. Və onlar nəhayət ki, başa düşməlidirlər ki, Azərbaycan xalqı işğal faktı ilə barışmayıb və heç zaman da barışmayacaq və Azərbaycan xalqı bu haqq mübarizəsini, yəni işğal olmuş ərazilərin tam şəkildə işğaldan azad olunması istiqamətində səylərini davam etdirməcəkdir. Həmin ölkələrin aidiyyatı dövlət qurumları qarşısında da məsələlər qaldırılır. Qırmızı xəç tərəfindən deməli tutulmuş insanların dəyişdirilməsinin hansı müddət çəkməsi bunu öncədən proqnozlaşdırmaq çətindir. Bu yalnız həmin mövcud hərbi vəziyyət imkan verdikdə və bu əməliyyatlar başlayandan sonra bunu Qırmızı Xaç Komitəsi daha dəqiq məlumat verə bilər. Heç bir ölkə istəməz, heç bir dövlət istəməz ki, belə bir münaqişə yaşansın ölkəsində. Təbii ki, bu bizim gördüyünüz kimi artıq erməni daha geniş miqyaslı tədbirlərə yol açır. Yəni tək Qarabağda yox və digər şəhərlərimizə atəş açır. Bu təbii ki istəməzdik belə olsun, amma ümid edirik ki qısa bir zamanda qələbə xəbəri ilə yəni bu münaqişə sona yetər. Prosesin artıq qeyri-müəyyən müddəti yenidən uzadılması ancaq xalqlı olaraq həm insanlar tərəfindən narazılıqla qarşılanır, həm də ölkə başçısının artıq göstərdiyi qətiyyətli mövqeyin biz daha çox tərəfdarıyıq. Yəni biz əgər bu hissəyə qədər gəlmişiksə, artıq bir xeyli kəndlərimiz, qəsəbələrimiz azad olunubsa, biz eyni qüvvə ilə, eyni əzmlə bu prosesin yekunlaşdırılmasını, tez bir zamanda tam torpaqların geri qaytarılmasını tərəfdarıyıq. Amma deməyəm ki, qərardan heç razı deyiləm. Yəni, mən çox qarşıyam atəşkəsə. Yəni, biz başlamışıqsa, artıq nə qədər şəhidlərimiz var, yəni dəqiq məlumat yoxdur nə qədər, amma şəhidlərimiz var, hamı bilir onu. Yəni, o şəhidlərin mənası nə idi onda? Yəni, biz başlamışıqsa, nə qədərsə torpaq artıq götürmüşüksə, biz davam eləməliyik.